Qarabağ bizimdir, bizik varisi. Heç kimin olmayıb, olmayacaq da. Tapdaqda inləyən o yurd yerləri, əminəm, nə vaxtsa qayıdacaq da. Qarabağ naminə, vətən naminə, səfərbər olarıq biz lazım gələrsə, biz vətən oğluyuq, vətən qızıyıq. Uğrunda ölərik, o öl deyərsə. Şuşanın gözləri hələ yoldadır. Yorğun gözlərini yığaq yollardan. Füzuli, Ağdərə, Yaman dardadır. Birləşək, qurtaraq onları dardan. Gəlin biz birləşək, biz can yandıraq, əldə silah tutaq, Qarabağ deyək, vətən torbağını işıqlandıraq, o mənsur düşmənin başını əzək. Səslənsin azadlıq nəğmələrimiz, düşmənin başında tonqal yandıraq. Müqəddəs üç rəngli bayrağımızı Qarabağ əlində dalğalandıraq.